hər kəsə salam. Bu gün sizlerle birlikdə 9-cu sinif ingilis dili dərsliyində səhifə 149-da olan "Bu dilən qoyğ iç bədən dili" adlı mətnini tərcümə edəcəyik. Deməli, gəlin başlayaq. Bir cümlə oxuyub və həmin cümlənin tərcüməsini verib digər cümləyə keçəcəyəm deyir ki, birinci cümlədə: To communicate well with people of other countries, you must learn to speak well, but speaking isn't everything. Başqa ölkələrin insanları ilə ünsiyyət qurmaq yaxşıdır. Siz gərək yaxşı danışasız, amma danışmaq hər şey deyil. Some experts say only sort percent of communication comes from talking. Bəzi ekspertlər deyirlər ki, ünsiyyət danışığın yalnız 30%-ni təşkil edir. Your gestures and other non-verbal actions matter too. Həm də sizin rəstləriniz həm də şifahi olmayan rəstləriniz də vacibdir. But in different cultures the same action can have different meanings. Amma müxtəlif mədəniyyətlərdə eyni hərəkət müxtəlif mənalar verə bilər. When you have to meet someone from a different culture, be prepared. Siz əgər başqa milliyyətdən olan biri ilə görüşmək istəyirsinizsə, hazır olmalısınız. Do you know what kind of gestures and uh, customs are appropriate? Siz bilirsizmi müxtəlif uh, gestures uh, jestlər və uh, adətlər qiymətləndirilir? Let's look at shaking hands. Gəlin əl sıxmağa baxaq. North Americans like a firm hand shake. Deyir ki, burada ə, Şimali Amerikada ə, əl sıxmağı xoşlayırlar. Daha doğrusu, Cənub Amerikada. But the French prefer a light short hand shake. Amma fransızlar yüngül, qısaca Əl sıxma xoşdurlar. If you shake a French person's hand, the North American way, he or she may not like it. Əgər fransız şəxsin ə, əlini sıxsaz, sonra deyir ki, Amerikanın ə, şərqi ə, şimali Amerika üsulu ilə sıxsaz, bunu xoşuna gəlməyə bilər. Um, people in Eastern European countries and some Latin cultures prefer shorter handshakes too. Ö, Şərqi Avropa ölkələrində insanlar və bəzi Latın mədəniyyətlərində daha qısacasına əl sıxmaqı xoşdayırlar, üstün tuturlar. Having after shaking hands is also a common introduction. Zəya. Burda deyir ki, Əsrandan sonra qucaqlaşmaq ümumi təqdim etmədir. Don't be surprised if your friend make it off on the wrong foot. Uh, əgər dostunuz yanlış ayaqla düşürsə, yəni salınıyırsa və hərəkət elirsə, heycənməyin. Everyone around the world now say okay hand gesture don't say Dünyadakı hər kəs okay, yəni olduğunu Uh, Elrost ile bilir. Elə değil mi? Uh, soram sonra demeli, But in Spain, parts of South America, Eastern Europe, the OK sign is considered weird. Ama İspanya'da, Amerika'nın canıbında, Şergi Avropada oldu köbutu hesab edilir. Soram demeli. And if you go shopping in Japan, it means you would like your change in coins instead of bills. Və əgər siz Yaponiyada bazarlığa gedirsinizsə, bu mənaya gəlir ki, gərək siz hesab, yəni hesab ödəyirsinizsə, hesab əvəzinə qəpiy ödəyəsiniz. In for us, yəni hesabı qəpiylə ödəyəsiniz. Sonra, deməli, In France, making the OK sign means zero or that something in worthless. Worthless değer sistemi Bunu da qeyd edeyim. Uh, Fransada olduğunu sıfır veya değersiz bir şey hesab edirlər. So, check before you use the OK sign to be sure it's OK. Um, Temelli, beləliklə, oldu işarəsinin mənasına əmin olun ki, bu oldudur. Understanding even a few gestures from different cultures can make you a better communicator. Fərqli mədəniyyətlərdən olan bir neçə jesti başa düşmək sizi daha yaxşı ünsiyyətçi edə bilər. So, next time you travel, try being culturally sensitive ə beləliklə növbəti dəfə səyahət ediyin yoxluyun, ə, deməli mədəni cəhətdən səyyadlı olmağa çalışın. Ə, find out the local gesture and let your body talk. Yerli istilərinizi tapın və let your body talk, bədəninizin icazə verin. Ə, burada ə, by Kelly Garbo, Kelly Garbo tərəfindən də, yəni o yazıb mən elə yəni mətnini oxudum, bir neçə dəfə də tərcümə etmişəm hətta. Mən elə düşünürəm ki, çox maraqlı bir mövzuya toxunub həqiqətən də insan getdiyi ə, və ya səyahət fərq etməz. Həm səyahətə getdiyi, həm yaşamaq üçün gedəcəyi ölkənin body language-ni, yəni bədən dilini ətraflı şəkildə bilməlidir. Çünki biz dedik axı, OK məsələn, Azərbaycan da oldu mənasını verir, məsələn, yaxşı bir şey idi də. Amma bəzi ölkələrdə bunu təbuttuq hesab eləyirlər və ya bəzi ölkələrdə qucaqlaşmaq pisdir və ya ələn salamlaşmaq pisdir. Yəni hər ölkənin öz belə customs-ı var, adətləri var, kalçası var, mədəniyyəti var. Ona görə araşdırmaq lazımdır. Ümidvaram ki, tərcümədə sizə kömək oldu və sizin üçün maraqlı oldu. Hər birinizə uğurlar.